Özünüzü təqdim edin ilk növbədə. Uzman doktor Fərhad Verdiyev, tibb üzrə fəlsəfə doktoru, travmatoloq, ortoped. Doktor, layihə barəsində biraz zəhmət olmasa məlumat verərdiniz. Layihənin əsas məqsədi qazilər, şəhid ailələri və imkansız az təminatlı ailələrə periferik bölgələrdə, ucqar bölgələrdə professional tibbi xidmətin göstərilməsidir. Onun üçün bugün saat 9-dan etibarən ilk öncə bu layihəni Şəmkir Mərkəzi Rayon Xəstəxanasında start verdik. Saat 9-dan etibarən müayinələri başladıq. Təxminən 9 ixtisas üzrə artıq 100-dən çox xəstə müayinə olunubdur. Çox nadir rast gələn xəstəliklər aşkarlanıbdır. Bir çox xəstə heç xəstə olduğunu bilmirdi, amma bu müayinələr əsnasında xəstəlikləri aşkarlandı. Mürəkkəb xəstəliklər az sonra konsilium şəklində yerli kadrlara bərabər müzakirə olunacaqdır və müalicə taktikası bəlli olacaqdır. Belə layihələrin önəmi ondan ibarətdir ki, erkən mərhələdə aşkarlanan xəstəliklərin həm müalicəsi asan olur, həm də ki, müalicənin nəticələri olduqca yaxşı olur. Bu cür layihələr bir hansı rayonlarda nəzərdə tutulub? İlk öncə bu layihə Qərb bölgəsindən, bu layihə Qərb bölgəsində başladıq. Şəmkir, daha sonra Toz, Qazax, Axtafa və digər rayonlarda davam ediləcəkdir. Təşəkkür edirəm sənin müsahibəmizə görə. Çox sağ olun. Özümüzü təqdim edin. Əli Əliyev. Qadan qalaram sən. 5 ildir mən insultdan xəstəyim, indi kəskin ürək infarktı. Qadan qalaram, məsələn. Bugün hal-hazırda sizə necə müayinə edib yardım göstərdilər? Gözəl, gözəl. Bizə bu qolumcaz bizə nervi həkimədə göstərdim. Bakıdan gözəl şəxsiyyətlərdir gəlib. Bizə bu qolum işləmir, oğul. Tam təmənnasız müayinə etdilər. Əli, onların qadasını alım. Nə səmanına ki? Yox, yox, onlar belə ürəyin istəyən qadan qalaram sən.